Cənubda yağan yağışın intensivliyi səbəbindən Lənkəran şəhəri ətrafından axan su ötürücü kanallar daşıb. Kanallardan daşan yağış suyu şəhərin mərkəzi küçələrinə, həyətlərə dolub. Həmçinin səhər saatlarında yağan yağışdan sonra 2 və 3 saylı məktəblərə gedən yollar, bazar küçələri sel suları ilə dolub. Rayonun Sütəmurdov kəndi ərazisindən keçən Lənkəran çay da daşıb.